Ana sütü uşaqların gələcəyi üçün çox xeyirlidir. İndiki analar ancaq onu nəzərə almırlar. Uşaq orqanizminin immunitetini formalaşdıran maddələr hamısı içində var ana südünün. Ona görə mümkün qədər yani analar çalışmalıdır ki, ana südünün miqdarını artırsınlar. Ana südünə üstünlük verirəm. 2 ilə qədər də ana südünü yeyib uşaq. Smith məncə daha sağlıklı olduğunu düşünmürəm. Ana südü həm vitamini, həm uşağı bəsləyir deyə düşünürəm. İnsan süd verəndə həm uşaq ona daha yaxın olur. Həm də ana o hissləri keçirdir. Onda bəzi deyək ki, ona zərərli olan maddələr vardır. Nədir? Onlar bərtərəf olur, gedir. Ana südü körpənin fiziki və zeyni inkişafı ilə yanaşı, həm də infeksiyon xəstəliklərə qarşı effektiv mübarizə baxımından çox vacibdir. Bu səbəbdən heç bir qida ana südünə əvəz edə bilməz. Mütəxəssislər yeni anadan olan körpənin ilk 6 ay ərzində yalnız ana südü ilə qidalanmasını tövsiyə edirlər. Ana südü ilə qidalanma 2 yaşa qədər və ya daha uzun müddət davam edə bilər. Bu müddətdə isə əlavə bəsləyici qidalar da uşağın qidalanmasında yer almalıdır. Ana südü uşaq üçün nadir və ideal qidadır. Ana südünün nadir tərkibinə görə alimlər onu təbiət fenomeni kimi qiymətləndirirlər. Ana südü körpəni ehtiyacı olduğu miqdarda makro və mikronutriyentlər, zülal, yağ, karbohidrat və bu kimi başqa komponentlərlə təmin edir. Südün tərkibində 500-ə yaxın komponent var ki, bu da qidalanma həm də analar üçün də faydalıdır. Anada ürək damar, diabet, bəzi xərçəng xəstəliklərinin qarşısını alır. Osteoporozdan qoruyur. Bəzi elə xanımlar olur ki, həqiqətən süd vermədə çətini çəkirlər. Burada vacib məsələ nədir? Bu, həqiqətən doğru əmzirmə texnikaları istifadə edilirmi, yoxsa yox, ona baxmaq lazımdır. Burada xüsusən belə analara biz yardımcı olduğumuz zaman, demək olar ki, 95-96% yəni, tamamına yaxın süd əmələ gəlir, yaranır. Yəni, süd yaranmaması üçün çox ciddi problem olmalıdır xanımda. Çox ciddi xəstəliklərdə belə bir şeylər olur. Və ümumiyyətlə, ana südü, ananın fiziologiyası süd yaratmaya yönəlmiş bir fiziologiyadır. Və ona görə də kesir əməliyyatı, ağırlı doğuşun olması, ananla uşağın məsələn biraz qısa müddət aralı olması, məsələn uşağın reanimasiya düşməsi bu sütün gəlməməsi üçün bir səbəb deyil. UNICEF Təbib və Elmi Tədqiqat Pediatriya İnstitutu ilə əməkdaşlıq çərçivəsində həyata keçirilən Körpə Dostu Klinikası təşəbbüsü layihəsi məhz körpələrin ana südü ilə qidalanmasının əhəmiyyətinə həsr olunub. Bu layihə çərçivəsində bu ilin fevral və mart aylarında 15 tibb müəssisəsində, ölkə üzrə 15 tibb müəssisəsində 300-dən çox tibb işçisinə təlimlər keçirilmişdir. Təlimlərdə ana südü ilə qidalandırmaya, uğurlu qidalandırmaya doğru od addım və onun meyarları aşılanmışdır tibb işçilərinə və həmçinin cari ilin aprel, may və iyun aylarında həmin təlim keçirilmiş tibb müəssisələrində monitorinqlər həyata keçirilmişdir ki, hansı ki yaxın günlərdə həmin monitorinqin nəticələri əsasında görüş həyata keçiriləcək və ilin sonunda artıq körpə dostu klinikası kriteriyalarına cavab veren klinikalar müəyyənləşdirəcək. Unutmaq olmaz ki, ana südü sadəcə qidalanma məsələsi deyil. Bu, uşaqların böyümələrinə və inkişaf etmələrinə kömək edən mühüm və əvəzsiz bəsləyicidir. Fidan Babayeva, Zaur Dadaşov, Röya Qarabağlı, Zaur Hüseynov, ASTV Xəbər.